Bizi gördü, qulaqlarını çəkdi. Dedi ki, irağıraq, kışkışık qulaqlarını çəkdi. Atam imkanlı olsaydı, cibində pul olsaydı, əmidi, xaladi, anamın, atamın bibirləri də gəlb axtarardılar. Bu həyatda ona bir evlat bəxş edib. Yani benden ona bir xatirə deyim, nə deyim. 500 bütün yanda bilmiyorum, ömrümüz hala açıp tamam. Geçen defa qeyd eləmişdim ki, maraqlı həyat hekayəviniz varsa, onu Baku TV-də danışmaq istəyirsinizsə, bizə müraciət edin, qaynar xəttimizə zəng vurun və yaxud da mesaj yazın. Bugün bizim qaynar xəttimizə müraciət edən bir ailə var. Çox xoşuma gəldi bu ailə. Həqiqətən də belə ailələr bizim hər birimizə nümunədir. Babək və Lamiyə. Zülqüb Əliyan. Mənim indi 29 yaşım var. Lamiyə, sənin neçə yaşın var? Mənim 26 yaşım var. Birinci, Babək, siz danışın, fiziki məhdudiyyətlisiniz ikinizdə. Bu anadan gəlmə oldu, yoxsa sonradan baş verdi, hər hansı bir hadisə nəticəsində oldu? Xeyr, məndə anadan gəlmədi. Atam, anam, əmək oğlu, əmək qızı olduğuna görə uşaq dünyaya fiziki məhdudiyyətli gəlir. Evin bir oğluyam. Bacın, qardaşın yoxdur. Evin birinci oğluyam. Bir atam var, bir anam. Atam xəstədir deyənə. Hal-hazırda ruhu xəstəxanada yatır. Mən skolios idim. İkinci qrup idim də. 2018-də yəni gedə ağırlaşdım. Oradakı yanlış müalicə əsasında oldu. Mənə tok olmaz imiş. Mən də tok müalicəsində oldum. Ondan sonra get-gedə ağırlaşdım. Mələ bunun psikində idim, yəni yataq xəstəsi idi. Babək məni tanıyanda yer deyirdim. Yəni get-gedə aldım, amma o məni atmadı. Babək o qədər yaxşı oğlandı, bayaqdan buradayam, elə qayğı göstərir ki Lamiyəyə və bilinir ki onu həqiqətən sevir. Necə tanış oldu, sən danış Babək? Ramanı Peşə Rehabilitasiya Mərkəzinə müraciət elədim. Dedim ki, bir peşənlə məşğul olum ki, sabah ailə quranda çətinlik olmasınlar. Ki, əlavə edilməsin ki, bəs atası belədir, balası nə olacaq? Sadəcə, ailə quranda çətinlik olmasın deyə. Və toxuculuq üzrə öyrəndim. Əmidi, zətə ola o qədər dəstək olmadılar, açıq edəyəm. Ya atam xəstə olduğuna görə bir canına baxdılar deyənə. Amma mən isə anam tək başına, qadınlıqla məni heç kəsin qarşısına qoymadı, əyirlisin deyənə. Mənə nəyi varsa hər zaman dəstə durdu ki, get, arxandayım hər zaman. O da və Lamiyə xanımı gördüm və həyat yoldaşım, ömür gül yoldaşım. Gördüm və buna eşqimi elan elədim ki, dedim ki, bənimlə ailə qurarsan mı? Dedim, sevgi dəncə yoxdur. Dedim ki, orada da hocamız dəmişə deyirdi, sevgi dəncə yoxdur. Sevgi əmin tanınmır. Mən də hər zaman ona sevgini ətraf elədi. Sağ olsun ki, sözümü əhqaz eləmədi, sevgimi qəbul elədi. Birdən-birə görən kimi necə yarandı səndə bu sevgi, Babək? Gördüm ki, özüm də qüsurlu bir insanam. Və istəyirəm ki, qeyri bir qüsurlu insandır, o da xoşbaxt olmağa layiqdir. Nə olsun, sağlam insan xoşbaxt ola bilər, qüsurlu insan xoşbaxt ola bilməz. Gedirdim məktəbə, orada bizə kurs keçirdilər. Deyirdik ki, Lamiyə deyirdi ki, bu qız mənimdir. Mən Lamiyə alacaq, mənimlərə girib deyirdi. Sonra mən güllər yolu gəlmişdim məktəbə, gördüm ki, hər yer güldü. Gəldim yollara güllər təkirdi, mən hədiyələr edirdi, alırdı. Mən bir sözlə dəyər verirdi də. Mən də o dəyəri görə, yəni buna hədiyə edim. 2019-cu il idi, yəni biz amma 2018-ə tanışmıyız, 2019-un aylarındaydı, may ayındaydı da elə bil ki, Babək
Ben son may ayını eve getirdim ben. Evimize getirdim. Baba dedi, içimin dinçi eve gittim. Ama buradan sonra bilmiyordum, bir tane yağ yok. Baba dedi ki, yok bitmeyecek de bizim sevgimiz. Hemen de eve gittim, dedim ki bu ben unutacaklar, bir şey yok. Kurtardı. Ya onu sen onu sevirdin ki, düşünürdün ki, narahatıydın ki sen onu. Ha, narahatıydın ki bırakar, atacak da ben gidenden sonra bizim mektepteki sevgimiz bitecek. Ama bitmedi, bu daha çok da beni aktardı, sordu. Dedi ki gel yani evleneyim diye. Ama narazılık çok oldu yani. Mesela yolun düz geçsin, kalsın ərə gitmeyi. Mənə dediler. Eşittim bu sözü telefonda danışanda. Sonra dediler ki, nədir? O geçsin belə olacak, 3 aya qalmayacak, boşayacaklar onu. O özün salama seçsin, kalsın ərə gitmeyi. Bəzi lağır edilir, mənim kısırım. İnsan, ben anama söyledim ki, yani, bəs belə kız hanım var, istəyirəm ailə bulma. Anam dedi ki, oğul, get xoşbat ol. Babayla məsələn gedirik xəstəxanaya, gedirik. Bir tane xala çıxır karşımıza, ki ikimiz də görür. Mən onda babakın hələ belə karikada görmüş, axtı-axtı yerirdim. Babakın qolunda bizi gördük, qulaqlarını çəkdi. Dedi ki, il ağıraq, kış-kışı qulaqlarını çəkdi. O kadar məhbis təsir, o kadar ağladım ki, yani ki hiç olmazsa onu bizim üzümüzə deməyərdə. Biz de qaçmışıq. Heç bir tərəf razı olmadı deyə qaçdı. Heç bir tərəf razı olmadı. Elə buradan qaçdıq. İkimiz de planlaşdırdıq. Yani sonra qaçdıq. O dedi ki, görəmə uzadacaqlar, səni mənə verməyəcəklər, əlindən telefonunu alacaqlar. Neşə olacaq ki, ağımızla başımız qaçaq. Yani bu kadar sesli. Harika geçti. Apardımsa anası geldi, təhvi götürdü. Başımıza neler geldi. Anam geldi ki, aparam. Bunu söz verdi ki, aparam. Yani barışıq eləyik. Aparım siz gəlin barışığa. Sonra babam evde fikrim değişti. Qayıt dedi ki, sen bilmirəm babakə. Bəs əmlər mən qonuyur, nə bilim nə var. Sən mən əmlərimə görə belirmişlər. Hə, babak geldi maşından. Babak dedi ki, mən Lamiyan sevirəm. Hətta belə çox belə iddialar mənə. Anam axırda gördü ki, babakla bazaram verir. Dedi ki, son qararı Lamiyaya bırakıram. Lamiyaya, sən babakı seçsin, yoxsa bizi de. Ama geçsin onu bir ki, hiç var. Yani ana görmüyorsun. Ya gelmeyeceğim, eləməyəcəm, eləməyəcəm. Ama ben babakı seçtim. O riske getdim, düz ağladı. O riske getdim, babakı seçtim. Ama o için çok pişman olmadım. Çünkü şimdi hal-hazırda mamanım benden çok babakı çok istiyor. Çok güzel toyumuz oldu. Bizi tanıyan hamı geldi toyumuza. Hiç bizim qohumlarımız o kadar yanı gelmedi. Dediklerinizə belə qərara gəlirəm ki, sizin qohumlarınız, yəni Atangil tərəf çox biganə insanlardır. Atam xəstə olduğuna görə biganə baxdı. Mənimki də elədi. Yəni ki, atam tərəfi nə qarşı. Atam imkanı olsa, cibində pul olsa, əmidi, xaladi, anamın, atamın birbirləri də gəl baxdılardılar. Yani sırf imkansız olduğunuz için. İmkansız olduğuna göre ne əmi aktardı, ne bir şey. Yezdim geldi, əmimi yezdim. Bir kere gördü, toya 2-3 gün kalmış, kaçtı getdi aladım. O, mesela, ben mesela, mani olanlar əmlərim deyirəm. Onun ama benim aile hayatı okulunda biri mənim yığıb, demek ki, ne tersen, ne varsa. Hemen vaxtlarında belə coşurdular, elirdiler, deyinirdiler. Ama bugün mənim biri kapıma deyim ki, gör, mənim kardeşim kız necədir. Şöyle, 3 yıldır mən ailə həyatı qurmuşam, 3 yıldır heç bir problem yaşamamışam. Çox şükür, bəs neyinirsən, qulluq eləyə bilirsən? Ha. Necə qulluq eləyirsən? Yani ki, evdə daha çok rahat, onu burada rahat deyirəm. Ha, bura, qeyd edeyim ki, bura, bu olduğumuz məkan, xalası gilin evidir Lamiyənin, amma əslində Lənkərana köçüb. Lamiye Babək'in evinə, Babək Lənkəranda yaşayır. Babək əlini bırakmır ya Lamiyəni, təsəvvür edirsiniz. Gələndən əliniz tutar. Nerede pensiyamız? Birinci grup. Birinci grup. Neçə manatdır ki bizim birlikdə? İkimizin bir yerdə, məsələn 430 olur, 430 mən.
860 manat. Maşallah, yenə də yaxşıdır. Allah bərəkət versin. Yəni maddi problemlərinizi həll edirsiniz. Yox, maddi problemlərimizi həll edə bildik. Yəni ki, inşallah. Elə bil, amma bəzi şey var ki, bir övladımız olsun ki, sabah arxa dayaq olanda. Siz 3 ildə ailə qurmuşsunuz, hələ ki övladınız yoxdur. Yox. Malicə olmuşsunuz? Almışıq. Axırda istəyim dedim də o gücümüz yoxdur o qədər pula. Yəni ki, çox məsələn də hər ay məsələn müalicə olmasın axı. Həm maşın bizim sən gedirsən, həkimə yazır, dərman al, gətir. Və görürsüz necə gözəl ailədirlər, necə sadiqdirlər bir-birlərinə və bir-birlərini necə sevirlər. Mən sadəcə biz istəyim var bu həyatda. Yəni babakın mənə elədiyi o qayğıdır, o sevgidir, mənə göstərdiyi. Mən istəyim ki, bu həyatda ona bir evlat bəxş eləyib. Məndən elə bir ki, dedim de onu danışıp verdim. Yani ben ona bir hatıra diyeyim. Ne diyeyim? 500 dünyada bilmiyorum. Ömrümüz harcıp da bana verildi yaxşılıklar. Hiç mi unutmayacağım? Hiç mi? Atımıza diyeyim ki yani bir farkımız olardı. Yani baba kim bana o verdiği sevgini indi istedim ki evladımız olsun, o da ona o sevgini versin. Yani həkimlər nə deyir? Uşağın, evladınızın olmaq şansı var yani, düzdür? Bəli, var. Gördünüz, özünüz baxdınız, inanırsınız. Saysız hesabsız çəklişlərdə olmuşam və bu mənim üçün tam başqa bir çəkliş oldu. Gördünüz, eşitdiniz. Çox xahiş edirik, çox xahiş edirik. Gəlin bu ailənin arzusunu reallaşdıraq. Gəlin ailəyə köməkli xahiş edirəm. İmkanlı şəxslərdən kim bu ailəni müalicəyə göndərmək istəyirsə, kim bu ailənin müalicəyə göndərib onun xərclərini ödəmək istəyirsə, hansısa bir həkim ola bilər, desin ki, mən öz üzərimə götürürəm, mən boynuma götürürəm ki, onları sağaldacam və onlara Allah tərəfindən gələn o övladı bəxş eləyəcəm. Qaynar xəttimizə mütləq və mütləq zəng eləsinlər. Çox istəyirəm ki, 9 aydan sonra bu ailənin evində bir uşaq olsun və bir uşaq səsi gəlsin. Baba yoxsa, baba yox. Sadə istəmə o da yaxşı olsun. Xəstəyət edəsin, namul həyatımıza dönək. Bir evladımız olsun, bizim əlimizdən tutsun, yanımızda olsun. Yəni, sevgimizin bir bəhrəsi olsun. Allah bu əlləri bir-birindən ayrı salmasın. İnşallah belə olar. Narahat olmayın. Biz o qədər bir-birimizə bağlı millətik ki, hər kəs, hamımız bir-birimizə kömək edirik və əminəm ki, sizə kömək eləyən o xeyirxah şəxs tapılacaq və Bakutovenin qaynar xətlərinə zəng vuracaq. Hələ heç bir zəng yoxdur, hələ çəkiliş bitməyib, artıq həyəcanlıdırlar. Nə olar, kömək eləyək onlara.